ölümün fəlsəfəsi var, bilirsiniz, şərəfli ölmək, əbədiyyətə qovuşmaq kimi bir şeydir. Bu Mübariz İbrahimov çoxlarına dərs oldu, çoxlarına necə deyərlər ki, örnək oldu. Və bizim millətin gəncləri vətən uğrunda döyüşməyi bacardılar. Təəssüflər olsun ki, biz bunu edə bilmədik. Amma biz fəxr edirik ki, bizim necə deyərlər ki, bu xoşbəxtliyi, bu böyüklüyü bizə verən bir xalq oldu, bir ordu oldu. Bugün biz iki qat fəxr edirik ki, bəli, biz qalib ölkənin vətəndaşıyıq. Azərbaycanı heç indiki qədər, necə deyərlər ki, inkişaf edən, dünyada tanınan, sayılan, dünyanın hər məktəblərində bizim igid əsgərlərimizin o yalçın qayaları dırnağınla aşması bəli, bugün dərs keçirir, hər kəs dərs keçirir ki, bu belədir. O dəmir yumruq böyük bir mənəvi bir gücə çevrilir. Mənəvi güc bəlkə bütün silahlardan daha güclü olur. Mən sizi çox yormaq istəmirəm, çıxışın sonunda Azərbaycanın xalq şairi Zəlfan Yaqubdan bir kəlmə demək istəyirəm. Neçə sönməz ocağın yanan Şamın eşqinə, müqəddəs əqidənin saf ilhamın eşqinə, bugün hamının olan tək ilhamın eşqinə salamlar olsun sənə. Mən də vətən uğrunda ayağa qalxan hər kəsə təşəkkürümü bildirirəm. Sağ olun. İstərim, bu balaca zalımızda Bütöv Azərbaycanın xəritəsini görürəm. Zəngəzurdan, Borçalıdan, Dərbənddən, Tərələyəzdən, Gölçədən, Yalandan belə. Bu Bütöv Azərbaycanın bir xəritəsidir. Və siz Bütöv Azərbaycanın gələcəyisiniz. Biz həm qalib xalqıq, həm də xoşbəxt nəslidik. Bu nə deməkdir? Səfəvilər dövlətini, Şah İsmail Xətaini, Nadir Şahı anladan tarix bizlər də gələcəkdə anladılacaq. Yəni biz tarixə düşən bir nəslik. Onu demək istəyirəm ki, mən birinci müharibənin, birinci Qarabağ müharibəsinin, ikinci Vətən müharibəsinin canlı şahidiyəm, iştirakçısıyam. Biz eyni qeyrətdəyik, eyni gücdəyik. Birinci Vətən müharibəsində məğlub olduq deməzdim. Deməzdim, çünki mən birinci, ikinci müharibə qəbul eləmirəm. Müharibə bir dənədir. 88-də başladı, 2020-də bitdi. Müharibə heç vaxt bitmədi. Sadəcə sərkərdə olmağı çox böyük şərtdir, çox böyük faktordur. Çünki niyə? Mən birinci müharibədə sizə çox qısa bir epizod danışım. Biz döyüş bölgəsindən yaralı əskəri yendirdik. Qaydanda bir kənd vardı, çox acmışdıq. Yol uzun idi, qət eləmək, acmışdıq. İstədi orada bir evdən yemək alaq. Biz evi səsləndi, evdən çıxdılar. Biz dedik ki, bizə bir yemək verə bilərsiniz. Bütün ev səfərbər oldu, amma bizə bir şey tapıb verə bilmədi. Çünki evdə yoxdur. Yəni həmin ev, biri dedi ki, oradan yumurta gətir, ərik kurusu gətir, kəndin adı Gömür kəndi. Bizə bir şey tapıb verə bilmədi. Amma müharibə, bu müharibədir. Mən şahid edim. Siz və sizin valideynləriniz, hamınız döyüşürdünüz, ev necə döyüşürdünüz. Bütün rayonlarda, bölgələrdə, evlərdə qonşular səfərbərdir. Cəbhə üçün corab toxuyurdu, cəbhə üçün yemək pişirirdi, yemək göndərirdi, maşından önün kəsirdilər, düzdür mü? Faktdır. Hər kəs çünki, yenə deyirəm, Allah bizim dəmir yumruq deyəndə tək əskərlər sayılmır. Sizlər də, hər kəs, bütün xalq, bütün dövlət, bütün Azərbaycan o dəmir yumruğun bir parçasıdır. Müharibənin çox dərin yaraları var, mənim bir epizodum var. İstəyirəm onu sizə çatdıramam. Eşitmək başqa şeydir, yaşamaq başqa şeydir. Bir əskərdən mən soruşdum ki, nə istəyirsən? Bu 44 günlük müharibədə. Dedi ki, mən kabab istəyim. Burada əyləşib Şahin Bağırov, Allah razı olsun. Əlaqə saxladım. Həmin əskərə üçün heyvan aldıq, getdik. O əskər şahid olmuşdu. Bax, bu müharibənin hadisidir. Ona görə də mən bütün burada oturan tələbələr nə xahiş edirəm. Siz qələm həmişə silahdan güclüdür. Siz qələminizlə həmişə bu xalqa xidmət edəsiniz. Xidmət eləmək təkcə alına silah alıb döyüşmək deyil. Bir həkim öz sahəsində düzgün müalicə aparırsa, bir müəllim gözəl dərs deyirsə, demək o xidmət edir. Bir dənə də sizə mən fakt çatdırım. Mən də bir xoşbəxt atayam ki, mənim övladım da sizin universitetdə təhsil alıb.